2006-2013-cü illər arasında istehsal olunmuş 10-cu nəsil Corolla da əvvəlki modellər kimi kifayət qədər uğurla alınmışdı. Avtomobilin istehsalının dayanmasından ən azı 7 il keçməsinə baxmayaraq, hələ də ikinci əl bazarında bu modelə tələbat var. Bəs yaxşı, bu Toyota Corolla necə maşındır? Almağa dəyərmi? Alanda nələrə fikir verək? Avtomobili araşdırmağa əvvəlcə eksteryerindən başlayaq. Əksər Yapon maşınları kimi Corolla-nın da boya örtüyü yumşaqdır. Zamanla avtomobilin kapotunda, ön bamperində, yan güzgülərində boyanın qopduğunu görmək olar. Lakin avtomobil paslanmaya və çürüməyə qarşı dözümlüdür. Əgər alacağınız avtomobildə korroziyaya uğramış yerlər görsəniz, bu qəzadan sonrakı keyfiyyətsiz təmirə işarə ola bilər. Texniki hissəyə gəldikdə, ölkəmizdə rəsmi dillər tərəfindən satılan Corollalara 2 növ mühərrik quraşdırılırdı. Bunlar 1.6 və 1.8 litrlikli benzin mühərrikləri idi. Hər iki mühərrik kifayət qədər dözümlü və qənaətçildir. Lakin Toyotoda olsa onların da öz mənfi cəhətləri var. Bu mühərriklər yağ yeməyə meylli olurlar. Əsasən də 120 kilometr saatdan yuxarı sürətlərdə yağ sərfiyatı 10000 kilometrə 1-2 litr olur. Adətən yağın azalmağı texniki baxışlar arası kritik hədlərə çatmadığından narahat olmağa dəyməz. Lakin ciddi azalmalar varsa, o zaman Mühərrikin təmir olunmasında fayda var. Qeyd etdiyim hər iki mühərrik zəncirli konstruksiyaya malikdir. Zəncir çox dözümlüdür. Resursu təxminən 200.000 kilometrdir. Bu mühərriklər barədə yaşana biləcək ən böyük problem onun qızdırılmasıdır. Silinder bloku alüminiumdan hazırlandığına görə qızdıqda geometriyası pozulur və nəticədə blok yenisi ilə əvəz olunmalıdır. Benzin mühəriklərindən əlavə elan saytlarında 1.4 litrlik dizel mühərrikinə də rast gəlmək olar. Bu da kifayət qədər ekonomik və dözümlü motordur. Benzinlilərdən fərqli olaraq 1.4 qarışlı mühərrikdir. Keyfiyyətsiz dizelə qarşı çox həssasdır. Bu motorun da mənfi cəhəti yağ yeməsidir. Yağ yemə turbo kompressorun aşınması ilə yaranır. Corolanın soyutma mayesinin pompasından Dizəkli valonun ölü sanlıqlarından mühərrik qapağının araq atından axıntılar ola bilər. Avtomobil alarkən bu hissələrə diqqət edin. Daimi soyuq havalarda starterin reləsi sıradan çıxır. Bu da starterin dəyişməsinə gətirib çıxara bilər. Ən sıx rast gəlinən problemlərdən biri də termostatın xarab olmasıdır. Bu halda mühərrik öz işçi temperaturuna çata bilmir və gücün itməsi hiss olunur. 100 min kilometrdən sonra isə ABS-in sensoru da sıradan çıxa bilər. 10-cu nəsil Corolla mexaniki, klassik avtomat və robotik sürətlər qutusu ilə təchiz olunub. Mexanika və avtomat kifayət qədər dözümlüdür, lakin robot tipli sürətlər qutusu çox uğursuz alınmışdır. Robotun problemləri adətən 30 min-40 min kilometr yoruşdan başlayır. Böyük şəhərlərdə qaz tormoz rejimində Traktorlarda idarə olunan robotlarda isə problemlər daha tez başlayır. Robotun nömrənə uzatmaq üçün svetoforlardakı sürətlər qutusunu neytral vəziyyətə gətirib ayağınızı əylləciddən çəkməyiniz məsləhət görülür. Bu edilməsə, ilişmə muftusu sürətlə aşınır, hansı ki, təmiri 1000 dollardan bahadır. Bütün bu problemlərdən sonra Toyota 2009-cu ildə robotun istehsalını dayandırdı. Askı sisteminə gəldikdə, burada hər şey qaydasındadır. Ən oxda MacPherson arxa oxda tirli asqı sistemi var. Burada problemlər çox nadir hallarda yaşanır. Hətta təmirə ehtiyac olsa belə baha başa gəlmir. Sükan idarəetmə sistemində isə ən problemli hissə sükan oxunun butulkasıdır. Butulka plastikedən hazırlandığına görə tez aşınır. Sükan sütunu da problem yarada bilər. Zamanla sükan valının krestavinlərində və dişli çarxlarında lüft yarana bilər. Bu nasazlıq özünü pis yollarda səs etməsi ilə göstərir. Təmiri bahalı olsa da, sükan sütununun tamamilə dəyişməsi ilə həll olunur. Uzun sözün qısası, 10-cu nəsil Toyota Corolla çox gözəl maşındır. Almağı 100% dəyər. Bu modelin artıq yeni olmasına baxmayaraq, hələ də müsbət cəhətləri mənfi cəhətlərindən çoxdur. Əgər tez-tez avtoservislərə üst tutmaq istəmirsinizsə, robotik sürətlər qutusundan uzaq durun. Satladığınız problemlərin isə əksəriyyəti sizdən əvvəlki sahiblər tərəfindən artıq həll olunmuş olacaq. Hətta hər hansı bir problem yaransa belə, sizi ciddi xərclərə salmayacaq. Son olaraq kanala və Instagram səhifəmizə abunə olmağı unutmayın ki, bu tərz videoları qaçırmayasınız. Sağ olun.